Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi əməliyyat qrupu iyulun 10-da Gəncə şəhərindəki ixtişaşlarda fəal iştirak etmiş daha bir şəxsi zərərsizləşdirib. Virtualaz Org saytının verdiyi xəbərə görə öldürülən şəxs radikal dini yönümlü qrupun fəal üzvlərindən olan Səmədov Fuad Tofiq oğludur. DTX-nın xüsusi əməliyyat qrupu tərəfindən keçirilmiş əməliyyat tədbiri zamanı Fuad Səmədovun Samux şəhərində gizləndiyi yer müəyyən edilib. O silahlı müqavimət göstərib və cavab atəşi ilə öldürülüb. Get me now, get me now.